Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün isə Xırdalanda belə bir 3 otaqlı tam təmirli həyət evi çəkib təqdim eləməyə gəlmişik. Hal-hazırda evimizin çöldən görünüşünü çəkirəm. Belə bir çöl görünüşü var. Yerləşdiyi Xırdalanda 2 nömrəli, 9 nömrəli məktəbə yaxın bir ərazidə yerləşir. Bura evimizin həyətidir. Belə bir həyəti var oturub durmağa, paltar sərməyə. Kürsülüdür yerdən 5 daş hündürdüyün şey olunub. Həyətin bir daha çəkib göstərirəm sizə. Daxil oluq evimizin içərisinə doğru. Evimizə daxil olduqda burada sağda yerləşir evimizin qonaq otağı. Belə bir geniş, işıqlı qonaq otağı var. Qonaq otağı ilə üzbəüz yerləşir evimizin mətbəxi. Çox gözəl səliqəli evdir. Burada yerləşir evimizin ikinci otağı. Buraya evimizin hamam tuvaletidir, aksesuallar quraşdırılıb. Burada yerləşir evimizin üçüncü otağı. Ümumilikdə üç otaqlıdır, tam təmir olunub. Qaz suyu, işıq çəkilib. Kombi xəttləri var. Starter qiymət 45 min manatdır, real müştəriyə təbii ki, endirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə bizimlə əlaqə saxlayın, gələk, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.